Kütlə və onun ölçülməsi mövzusuna baxırıq. Cismin ətalətliyini xarakterizləyən fiziki kəmiyyətə kütlə deyilir. Kütlə M hərfi ilə işarə olunur. Beynəlxalq sistemdə vahidi 1 kilogramdır. Kütlənin başqa vahidləri də var. Qram, sentner, ton, milliqram və başqaları. Gəlin kütlə vahidlərinə baxaq. 1 ton 1000 kilograma bərabərdir. 1 kilogramımız 1000 qramdır. 1 qramımız 1000də 1 kilogramdır. 1 kilogramımız 1000də 1 tona bərabərdir. 1 ton həmçinin 10 sentinerdir. 1 sentinerimiz 10'da 1 tona bərabərdir. 1 miligram 10 üstü mənfi 3 qrama bərabərdirsə, 1 qramımız 10 üstü müsbət 3 milliqrama bərabərdir. Kütləni ölçən cihaz tərəzi adlanır. Tərəzi adlı cihazı hər birimiz marketlərdə də olsa görmüşsünüz. Elektron çəki daşlarından olan tərəzi var, elektron tərəziləri var. Nisbətən daha böyük ölçüləri, yəni kütlələri ölçməyə imkan verən tərəziləri var. Hansı ki, buğda meşoklarını tonlarla ağırlığa malik olan yükləri ölçməyə imkan verir. Kütlələ bağlı, kütlə və onun ölçülməsi ilə bağlı tapşırıqlara baxırıq sizinə. Açar sözlər var burada. Deyir ki, kütlə maddənin xassələrindən biridir. Cismin kütləsi tərəzi vasitəsi ilə ölçülür. Kütlə vahidi BS-də kiloqramdır. Sonra öyrəndiklərinizi yoxlayın var. Öyrəndiklərinizi yoxlayının ikinci tapşırığı məsələ həll edir. Deyir, filin kütləsi 1,32 tondur, onu kiloqrama çevirin. 1,32 tonu kiloqrama çeviririksə, 1,32-ni vurmalıyıq 1000-ə. Çünki biz bilirik ki, 1 tonumuz 1000 kiloqramdır. Onda 1000-ə vuranda bunu 132 yanına da 0 yazırıq. 1320 kiloqram qəbul olunur. Kütlə vahidi olaraq 1 kiloqram beynəlxalq etalonu biz bilirik ki, Fransanın Sevr şəhərində saxlanılır. Belə bir silindrik formalı cisimdir. Şüşə qabın içərisində saxlayırlar. Bu, 1 kiloqramlıq kütlənin etalonudur. 3 nömrəli tapşırığa baxırıq. Deyir ki, müxtəlif vahidlərdə verilən kütlələri kiloqramla ifadə edin. Bu, ikinci tapşırığımız isə üçüncü tapşırıqda 75 sentiner verilib, kiloqrama çeviririk. 1 sentinerimiz 100 kiloqramdır, onda 7500 kiloqrama bərabər götürürük. 25 qramı kiloqrama çevirməliyik. 25-i yazırıq yerində. Biz əvvəldə qeyd elədik ki, 1 kiloqramımız 1000 qramdır. 1 qram isə 1000-də 1 kiloqrama bərabərdir. Ona görə də 1000-də 1-ə vururuq bunu. Yazırıq ki, 1000-də 25 kiloqramdır. Sonra 14,13 ton, 14,13 ton kiloqramla ifadə edir. 14,13-ü vurmalıyıq 1000-ə. O da bərabər olacaq 14,300 kiloqram.